vaxtınız xeyir, bugünə olan əsas xəbərləri eşidirsiniz. Qətər əmiri Şeyx Təmin bin Həməd martın 8-də Azərbaycana rəsmi səfərə gələcək. Səfər çərçivəsində iki tərəfli münasibətlərin perspektivləri müzakirə olunacaq. Səfər 2 gün davam edəcək. Qətər dövlətinin nəqliyyat naziri Cəsim Sayif Əhməd isə ötən ilin mart ayında Azərbaycana səfəri zamanı prezident İlham Əliyevlə görüşüb. Nazir ölkəmizdə mövcud olan müasir nəqliyyat infrastrukturunun onda dərin təəssürat yaratdığını bildirib. Prezident İlham Əliyev Azərbaycan Respublikasının 2016-cı il dövlət büdcəsi haqqında Azərbaycan Respublikasının qanununa dəyişikliklər edilməsi barədə fərmanında dəyişiklik edilməsi haqqında fərman imzalayıb. Dövlət başçısı həmçinin Azərbaycan Respublikası Dövlət Sosial Müdafiə Fondunun 2016-cı il büdcəsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. BMT Təhlükəsizlik Şurasının Pxenyana qarşı tətbiq etdiyi yeni sanksiyalar fonunda Şimali Koreya 6 yaxın mənzilli raket buraxıb. Bu barədə Cənubi Koreyanın ordu qərargahı məlumat yayıb. Koreya yarımadasında 100-150 kilometr məsafə qət edən raketlərin Yapon dənizinə atıldığı bildirilir. Raketlərin Şimali Koreyanın Vansan şəhərində buraxıldığı məlum olub. Cənubi Koreya Müdafiə Nazirliyi isə məsələni araşdırdıqlarını bildirib. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək, ara bir güclənəcək. 13-15 dərəcə isti olacaq. Ölkəmizin rayonlarında isə hava yağmursuz keçəcək, cənub küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək.